Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. E, çox sağ olun. İlk öncə Rəbbimizə həmdsənalar olsun, şükürlər olsun. Uca Allahın salamı, salavatı Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhl-i beyti və əshabına üzərinə olsun. Uca Allah da Ramazanımızı xeyir və bərəkətlə eləsin. Uca Rəbbimiz hər kəsin dualarını qəbul eləsin, istəy arzularını çatdırsın. Uca Rabbimiz bu Ramazan bitənə qədər bütün dualarımızı qəbul eləsin. Uca Rabbimiz bu gözəl vətənimizi qorusun. Əminəmanlığımız, müstəqilliyimiz daimi olsun. Üç rəngli bayrağımız hərmişə yüksəkliklərlə dalğalansın. Uca Allah tə ordumuza güc-qüvvət versin, həmişə düşmənlərə qarşı. Uca Allah vətən müharibəsində vətənimizin müdafiilərkən şəhidlərimiz var. Şəhidlərimizə qəni-qən rəhmət eləsin. Dərgahında ən uca məqama yetişdirsin. Uca Allah rəhbərimiz İlham Əliyev cəlanları qorusun, uzun ömürlər bəxş eləsin, işlərində müvəffəq eləsin. Amin, amin, amin. Uca Allah bizim bu gözəl xalqımızı qorusun. Xüsusilə Ramazan ayında bir daha dinləyicilərimizə bölüşüm ki, Ramazan ayı bir fürsətdir. Nəyə görə fürsətdir? İnsanın həyatının dəyişməsi üçün və duaların qəbul olunması üçün. Yəni bəlkə də bu Ramazanda Bütün istəyərlərimiz bizə veriləcək. Ona görə Ramazanın gecəsi deyil, gündüzünün də hamısını dua ilə keçirməyi buyurur alimlər. Bəziləri ancaq gecə namazının gözlüyü, tərəvi gözür. Xeyr. İnsan oruc əsnasında bütün dualar qəbuldur. Düzdür, oruc açılan vaxtı daha çox dualar qəbuldur. Oçun oruc açılandan sonra. Amma gün ərzində insan nə qədər ki oruclu halındadırsa, dualarını artırsın. Yəni bir insanın Həyatında dəyişikliklər istəyir, bir sıxıntısı var, borcunu ödəməyini istəyir. Həqiqətən də Ramazan ayında ən çox dualar qəbul olunan aydır. Və bu duaların qəbulu üçün baxın nə deyir salihlər, ən faydalı nədir? Əddua bil-yəqin. Yəni yəqinliklə dua etmək. Nə deməyidi? Yəni dua edəndən sonra cavabın mütləq Allah təaladan gələcəy. Dua edəndən sonra bu hisslə dua etmək. Dua edəndən sonra bunu hiss etməyi Bu duyğu hi qəlbimdə uca Rəbbim dualarımı qəbul edəcək və xüsusən də ki süp çağında, süp çağında, süp çağında. Yəni səhra qaxımızdan süp namazını az qalıb 5 dəqiqə, 10 dəqiqə, 20 dəqiqə nə qədər imkanın varsa dur namaz qıl və ya hətta namaz qılmırsansa belə əlini səmaya qaldır, Allahdan yəqinliklə istə. Çünki Ramazan bir Fırsətdir evladlarının islah olması üçün. Yəni e, xəstəlikdən şəfa tapmaq üçün elə insan olur ki, gəlir evladından şikayətçi olub, evladın pis yola düşüb, yəni qadağan maddələr istifadə edib. Allah bütün evladları qorusun. Ramazan boydu dua etdim. Ramazanın sonunda Allah tələ evladıma hidayət verdi. Birisi var, borcum var idi. On görə Ramazan bir fürsətdir və xüsusilə Ramazanda duaların çox qəbul olmasını istəyirsənsə, Ramazan tez keçir. Ramazan bir fürsətdir. Gələn il bəlkə bu fürsətə yetişəmədi, Allahu Teala neçə-nəçə Ramazanlar nəsib eləsin. O kəs ki, onda yəqinliklə dua edir, Allah onun duasını qəbul edəcək. Bax, bu hisslə dua edir. O zaman nədir? Sevinsin. Xəstəsi olan xəstə olan deyər ki ey, ey Rəbbi bu xəstəliyimi sənə vəkalət etdim bu xəstəliyimi sənə tapşırdım dərdimi sənə götürdüm mənə şəfa ver insan var sehirdən cadudandan xilas olub yəqinliklə dua etdiyi üçün baxın duaların qəbulu üçün ən böyük deyirlər ki e, alimlər dəlil sübut nədir yəni göstərici nədir ki sənin duaları qəbul edir dua edəndən sonra Elə bir güclü yəqinliklə dua edir ki, Rəbbim mənim duamı qəbul edəcək və bu hislə dua edir ki, yəni Rəbbim mənim duamı qəbul edəcək, yəqinlik var qəlbində. O bu nədir? Duanın qəbul olunması üçün ən böyük dəlildir, sübutdur. Əgər qəlbində bu duyğu hissi varsa. Bir sıxıntıya düşdün, dərdin var. Və ya bütün yollar sənə bağlanıb, qapılar bağlanıb, əgər belədirsə Allah Təala sənə bildirmək istəyir ki deməli yəqinliyin artır ki çünki səni bu durumdan Allahdan başqa heç kimsə xilas edə bilməz. Amma bəzən olur ki belə bir durumda şeytan gəlir çətin durumda, sıxıntı durumda bəzi insanları aldadır. Necə sən Allah duanı qəbul edər ki sən günahkarsan və s. Allah sənin duanı qəbul etmə, hətta bəziləri Allahın gücündə, qüdrətində görürsən ki şək-şübhəyə düşürlər. Doğru deyil bu? onu görəndə yəqinliklə bu Ramazan ayında dua edəcəyi. Və bir gözəl mövzuya toxunmaq istəyirəm. Həqiqətən də İslam dini, dinimiz nə qədər önəm verib kimlərə? Qadınlara. İslam dini qədər qadınlara dəyər verən başqa bir din yoxdur. Hansı ki peyğəmbərimiz sallallahu alayhi və sallam baxın. Və bunu düşünün o dövrdə Qız uşaqlarını diridirib basdırırdılar. Qız uşaqların dünyaya gəlməyi onlar üçün ayıb idi. Qız uşaqlarından xilas olmaq istəyirdilər. Öldürməyən belə qız uşağı bütün həyatı boyu, yəni zəllə olaraq yaşayırdı ki, bu qız böyüdür deyə. Bu cahiliyyə dövrünün ən çirkin murdar əməllərindən birisidir. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bunu necə yıxdı insanların qəlbiylər? Baxın, Peyğəmbərimizin bir qız nəvəsi var idi, Umama. Qızı Zeynəbdən Peygamberimizə sağ olsun, o qədər çox sevərdi ki, özü ilə bərabər qucağında namaza gətirərdi. Baxın, deyir ki, sahabelərdən biz Abu Qatada Peygamberimiz namaz qılır, qucağında deyir nəvəsidir. Baxın. Sonra səcdəyə gedir, yanına qoyur, səcdədən qalxanda yenidən qaldırır qucağında. Ta namaz bitənə qədər. Bəzən soruşurlar ki, mən namaz qılarkən uşaq önümdən keçdi və ya uşaq gəlir məndən oynayır, namazım batıl olar mı? Batıl olmaz. <laughs> Peyğəmbərimiz sallasan qucağında saxlayırdı. Yəni sənin də evladın ağlayırsa, qucağında onu da namaz qıla bilərsən. Bax peyğəmbərimiz sallasan bununla nəyi göstərdi? Qız uşaqlarının önəmi, o cahiiliyyə adətlərinin sirib atdı. Bəzilər görürsən ki, hətta nə də deyə peyğəmbərimiz o cahiiliyyə əlamətlərini, adətlərini ayağımın altına alıram dedi. Tapdalıram onu dedi. Bitdi. Bəzilər görürsən ki, qız uşaq dünyaya gəlir, abort edir. Niyə qız uşaqdır? Subhanallah. Bu ən böyük günahdır. Baxın peyğəmbərimiz yəni qız qız olduğuna görə abort eləyənin ən eyni əlaməti məhkəmə müşriklərin əlamətidir. Çünki onlar qız uşaqları sevmirdilər, diri diri basırdılar. Və Allah da buyurur ki, ona görə sorumlu olunacaq Allah dərgahında. Nəyə görə onu o balacanı öldürdünüz deyə. Və o peyğəmbərimiz nəyi nədi? Bütün ümmətinə nəyi nədi? Bir mesaj verdi. Qucağında qız uşağı ilə namaz qıldı. Və bununla bu fikrə, bu cahiliyyə fikrinə qarşı mübarizənin ən gözəl metodunu nə də göstərdi? Namazla qucağında. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bunu elə-bələdən elədi. Həm sevgi həm də göstərdi ki, baxın dedi. Qız uşaqlarına qarşı insan belə şəfqətli olmalıdır. Yəni qız uşağını tərbiyə etmək, ona yaxşı baxmaq. Çünki tərbiyə edəndə o gələcəyin anasıdır. O nəsillər yetişəcək faydalı olacaq və ona görə baxın nə deyir peyğəmbərimiz sallallahu əleyhi və səlləm mən alə cəriyyətin hətta təbluğa kim iki qızı həddi buluğa çatana qədər ona baxarsa, tərbiyə edərsə qiyamət günü cənnətdə mələmlə bu qədər yaxın olacaq. İki barmağını tutdu peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Baxın peyğəmbərimiz belə teneyirdi, tərbiyə edərdi. Hətta gəl nə deyir? Ennisa şaqaqur rical qadınlar kişilərin yəni doğmadır. Bunlar ya deyil ki əkizidir, <laughs> ya deyil ki ögey deyil ki qadınlar. Peyğəmbərimiz nə dedi? Bu cahiliyyə adətini yıxdı, dedi ki ayaqlar altını aldı. Onu görürsünüz nədir? Baxın dinimizdə qadına nədir verilən ən böyük nədir? Dəyərlərdən birisi. Peyğəmbərimizin qadınlara verilən dəyəri, xüsusən Kimsəs sizlərə qadını olan hörmət, uşaqlıq vaxtına yetişdirmək, ana dövründə İslamın verdiyi dəyər möhtəşəmdir. Onsuz da ananın yeri bilinmir, amma peyğəmbərimiz uşaq vaxtda nə idi, qadınlara belə dəyər verərdi. Baxın, Rasulullah sallallahu əleyhi və səlləm Vida həccində deyir ki, bəlkə bundan sonra sizinlə daha görüşmədim. Son həccə 100 min insan toplanıb. Hər kəs peyğəmbəri görmək istəyir. Peyğəmbərimiz dəvənin üzərinə çıxır. Peyğəmbərimiz danışır, onun dediyini təkrar eləyirlər. Peyğəmbərimizin tövsiyəsinə baxın, düşünün. Son Həccə, Vida Həccə düşünə bilirsən nə deməydi bu? Son Vida Həccində tövsiyəsi nə idi? Qadınlara yaxşı davranın. Son Həccində. Və nəyə görə? Qadınların haqqına girmək var. Kişilər biraz özünü güclü hiss elir, qadınlara dəyər vermirlər. Və bir də ölümündən əvvəl düşün, ən son anları Peyğəmbərimizi çıxarddılar minbərə. Elə ya Rasulullah insanlar narahatdı. Peyğəmbərimiz namaza gələ bilmirdi sallallahu əleyhi və səlləm, artıq gəzə bilmirdi və bir qoluna girir Həzrət Əli, bir qoluna girir Fadıl. Peyğəmbərimizi minbərə gətirəndə artıq ayaqları yerə dəymirdi deyir. Üzünü açdı deyə başını bağlamışdı deyir və üzərinə deyir ki, qızdırması şiddətli idi. Mənim üzərimə su tökün, 7 qab su tökdüyü üzərinə deyir. Və oturdu minbərdə nə dedi bilirsiz? Tövsiyə elədi. Namaz dedi ki, qadınlara yaxşı davranın. Onlar deyir sizin yanınızda Allahın deyə əmanətidir və bu əmanətə görə hesab verəcəksiniz. Baxın peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə qədər önəm verədi ki, bir miskin var idi. Miskin yəni kasıb bir qadın. Maridat xəstələnir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm gedərdi o miskinləri ziyarət eləyərdi. Soruşardı. Düşünün. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin bir qadın var idi. Qara dərili, fağır, Afrik ölkələrindən gəlib Peyğəmbərimizin məscidini təmizləyir. Peyğəmbərimiz ona yardım edir. Və sonra nəyinir? Xəstələnir. Peyğəmbərimiz demişdi ki, o dünyasını dəyişsə mənə xəbər verin. Gecə dünyasını dəyişir, gecə dəfnənirlər. Yəni Ərəb ölkəni, yəni, İslam ölkəbi belə, gecə dəfnəlirlər və Peyğəmbərimizi qaldırmaq istəmirlər yuxudan. Səhr açlanda peyğəmbərimizə xəbər verəndə peyğəmbərimiz əsebləşdi. Nəyə görə deyməyin xəbəri vermədiniz? Dedilər: "Ya Rasulullah, gecə idi, səni qaldırmaq istəmədik." Peyğəmbərimiz nəyidir deyir? Getdi deyir, onun qəbrinin başında cənazə namazı qıldı deyir. Yəni baxın peyğəmbərimiz belə dəyər verərdi. Həmçinin qadınlar peyğəmbərimizin vaxtında el möyrəyəndilər, bəli, ürgün gəldilər, "Ya Rasulullah." deyir ki, səndən kişilər el möyrəyəndə getdi. Bəs biz qadınlar bizün üçün vaxt ayır. Biz də Allahın sənə öyrətdiyindən bizlərə öyrətdi. Peyğəmbərimiz onlar üçün falan günü vaxt ayırdı. Ancaq qadınlar toplanırdılar, peyğəmbərimiz gələrdi, onlarla neynərdi, dinini öyrədərdi. Baxın, peyğəmbərimiz bu qədər neynidi, önəm verirdi. Hətta baxın Ummu Atiyə deyəcək, peyğəmbərimizlə bərabər 7 döyüşdə iştirak elədi. Arxada dayanardım, onlara yemək bişirərdim. Yaralarını sar yardım, xəstələrə də yardım edərdim deyir. Peyğəmbərimizə o vaxtdan belə qadınlar fəal idi, işləydilər, çalışırdılar, yardım edidilər. Baxın, hətta bir gün Cəbir ibn Abdullah gəldi, deyir ki: "Həyə خلاصı, yəni boşanır. Və heç kimsi olmadığı üçün xurma ağaclarını özü yetişdirməyisiniz. Biz xurma ağacını baxmaq üçün onun peyvəndi, mayalanması uzun iş tələb eləyir. Xurma ağacı digər ağaclar kimi deyil. Buna başlayanda neynilər? Ona qadağan edirlər. Deyir ki, "Sən qadınsan, evində otur, eləmə bunu." Gəlir peyğəmbərlərimizin yanına digər rəsulullah. "Mən neynəyim?" deyir. "Mən də buna neynəməliyəm, baxmalıyam." Dedi, "Sən get o xurma ağaclarını baxın onlara peyğəmbərim səlsələ hətta deyir ondan qazan və sonra nə ilə ailənin dolandığı sədaqə də verərsən deyir baxın yəni qadınlar peyğəmbərimizin vaxtında önəm verirdi islam onlara peyğəmbərimiz onlar üçün bir tikiş yeri açır deyir ki məkkədən gələnlərə deyir ki mədnə əhline tikiş öyrədin bir-birinizlər çünki bunlar əkinçilik bilirlər məhkəhli ticarət bilirlər onlar indi nə tikməyi öyrənərdilər hörməyi öyrənərdilər baxın deyək İbnə Məsud İbnə Məsudun deyir həyat yoldaşı həqiqətən də deyir kanat imraatun sanaan yani nəyin yerdi tikiş edərdi. Wala isli Abdullah ibnə Məsud da deyir gəliri yox idi deyir. Deyin Abdullah ibnə Məsuda və öz həyat yoldaşına və evladına o baxardı deyir. Qadınlar göründüyücə dəyərli idi İslamın əvvəllərində. Və həmişə İslam gəldi, nə elədi? Dedi, qadını məcbur evləndirmək olmaz. İslamdan əvvəl nə idi? Qadına icazə almırdılar. İstədin evləndirədir, qadından sor söz soruşma haqqı yox idi. Bəzən də bu gün bu cahili əlamətini edirlər. Peyğəmbərimiz qadağan etdi. Dedi, qadından soruşulmalıdır. Onun sonra onun da izni nədir? Yəni susmasıdır. De, deməli razıdır. Razılıq əlaməti. Bəlkə utandığımdan cavab verə bilmir. Peyğəmbərim nə elədi? qadağan etdi və dedi ki, evlənməyin nəyidir şərtlərindən birisi qadının razlığı, onu məcbur edə bilməzsiniz. Ona görə məcbur edənlər görürsən ki, sevmədiyi birisinə evləndirirlər, sonra problemlər yaşanır. Bəli, valideynlər evləndirir, amma soruşurlar, falan kəs biz bəyənir, evlənirsən, bəli, evlənərəm razılıqla, amma məcbur olmaz. Bəziləri məni xoşuma gəlir. Ata-ana seçdi, məni xoşuma gəlir, sən onunla evlənməlisən. Oğlanlar evlənmək istəmir. Atana deyən mən o falan kəsənin ailəsinə xoşum gəlir. Sən ondan məcbur evlənməsə. O yaşayacaq, siz yaşamayacaqsınız ailə həyatı. Bu doğru deyil. Bəyənərlərsə bəli, valideynlər təklif edərlər. Amma İslam dini deyir, məcbur olmaz. Bəlkə könlü yoxdur onu məcbur etmək olmaz. İslam dini nədir? Gəldi qadına haq verdi. Olmaz dedi. Qadını nə eləmək? Məcbur etmək. Baxın İslam dininin gözəllikləri. Həmçinin buyurur peyğəmbərimiz Sallallahu alayhi ve sellem, "Əkməlü'l-mü'minîn îmânan. Ən kamil mü'min kimdir? Ən əxlaqlı mü'min kimdir? Ən xeyirli mü'min kimdir? Hayat yoldaşlarına yaxşı davranandır." Baxın. Hətta peyğəmbərimiz sallallahu alayhi ve sellem düşünün. Bir gün döyüşə gedəcəyi Bedr döyüşünə Osman ibn Affanə deyir ki, "Sən gəlmə, həyat yoldaşı xəstə idi peyğəmbərimizin qızı." Dedi ki, "Sən qal." ona yardım eylə həyat yoldaşın xəstə qoyub gəlmə sən bizimlə savabda şəriksən qələmətdən sənə də pay ayrılacaq baxın peyğəmbərimə sallallə belə da, belə önəm verərdi peyğəmbərimiz sallallə vəsallə həmçinin peyğəmbərimiz baxın boşanma barəsində qadına haqq verildi əvvəlki vaxtlara qadının boşanma haqqı yox idi istədiyi kimi ərzülmə eləyər qadının boşanma haqqı yoxdu Peyğəmbərimiz az nədir? Xeyr. Qadın da boşanma haqqı var. Başqa əvvəlki dinlərdə yox idi. Qadına haqq verilmədi. Peyğəmbərimiz də ki, qadının da boşanma haqqı var. Bəlkə zülm edilil və ya da ki, qadında da ola bilər səbəb var boşanmağın üçün. Qadının nədir? Boşanma haqqı var. Bir gün sabit ibn Qaysin həyatıوضaş gəlir deyə Rasulla. Sabit ibn Qaysə görə mən onun əxlaqında, dinində bir şey demirəm amma onunla yaşaya bilmirəm. Qorxuram dinimdən çıxaram. Peyğəmbərimiz deyir ki, o sənə mehir olaraq vermişdi bağı. Onu geri qaytarsan deyir ki, bəli. Geri qaytarır və onlar nəyinə peyğəmbərimiz sallalləm boşuyur. Və həmçinin İslamın ən böyük verdiği dəyər nədir? Dul qadına, kimsəsiz qadınlara yardım etmək, hətta onlara yardım etməyi peyğəmbərimiz sallalləm Allah yolunda cihad adlandırdı. Yəni o qadınlara başqa gözünə baxmaq olmaz. Hətta peyğəmbərimiz də onlar dedi nədi? Kim bir miskin və ya bir dul, kimsəsiz qadına yardım edərsə, Allah yolunda savaşmış səbəbi qazanır. Həmçinin qadına İslam nə verdi? Miras haqqı. Əvvəllər müşrik dönmüşlər dövründə miras haqqı yox idi qadının. Yəni mal bölünürdü ancaq kişilərə, oğlan uşaqlarına, qızları məhrum edirdi. Gəldi nə elədi? Dinimiz bunu haram buyurdu. Dedi olmaz. Haq var. İnnellezine yakun evval el yetama ve kesek yetimlerin pulunu zulmle yiyirlər. Onlar qarınlarında cehannam atəşi yeyirlər. Hətta nədi peyğəmbərimiz sallallahu əleyhi və səlləm mən sizləri 2 zəyifin haqqından çəkindirirəm. Nədir? Yetim və qadın. Yəni onun haqqı var. Hətta deyilik ki, kim bu hədisi elə onlara görə də dedi. Kim dedi başqa birisinin torpağını təcavüz edə, haqqına girərsə Allah onu 7 qat cəhənnəmin dibinə soxar dedi. Ona görə nədi? Qadına nədi? Hətta peyğəmbərimizin məsləhətləşməsi, peyğəmbərimiz məsləhət eşərdi onlarla. Yəni onu görünədi, dinimizdə baxın, bu, budur qadına verilən dəyər. Bəzilər görsən ki, mən kişiyəm və salam, qadına dəyər vermir və ya da ki, qadının haqqını tapdalayır və ya da məsələn İslam dininə peyğəmbərimizin buyruqları, sünnəsi, əxlaq tərbiyəsini ailə həyatını bilməyən deyək ki, qadını əl qaldırır və ya təhqir eləyir və, və ya və ya. Çünki o peyğəmbərimiz sallallahu əleyhi və səlləm-in buyruqlarından nədir? məhrumdur. Məhrum olmasa belə şey etməzdi və buna görə də bilir, bilmir ki, Allah dərgahında hesaba çəkiləcək. Bəzən bəzən görürsən ki, mən kişiyəm, həyat yoldaşını vurur, deyir, təhqir eləyir və ya alçaldır hansı ki heç bir səbəb yox, sadəcə nədir? Mən belə istəyirəm. Vəz axirətdə Allah qarşısında mən belə istəyirəm deyə biləcəksən uca Allah ata da, əlbəttə deyə bilməyəcəksən. Baxın, gözəl bir maraqlı bu hadisə danışım. Amma bəzi qadınlarda həqiqətən hikmətlidir, yəni ailə arasında söhbət ola bilər, amma hər şeydə gedib danışmazlar, yəni şikayət etməzlər. Bir nəfər evlənir, bu olmuş hadisədir. Yəni adam çox ciddi. Evlənməmişdən əvvəl şərt qoşur qızının ailəsinə o çox titiz adamdır da, yəni. Yemək vaxtında olmalıdır, istədiyi şey vaxtında olmalıdır. Razılaşdıla diləyək biz qızımızı belə yetişdirmişik. Evlənirlər, elhamdullah bir həftə, iki həftə vaxtı vaxtında yeməyi, vaxtı vaxtında paltarı. Bir gün qadın xəstələnir. Yeməyi vaxtında çatdıra bilmir. Əri gəlir, yemək deyik, inandır, yorulmuşam, xəstəyəm. Əlindəki asayla vurur və qolu qırılır. Qolu qırılana söz qadının qardaşlarından qorxub qaçır. Qadının qarışlar çox güclüdürlər. Qadın da heç nə demir. Gedir atası qının evinə. Deyir nə olub? Deyir yığılmışam, qolum qırılıb. Tez ona müdaxilə edirlər, yəni həkimə aparırlar, falan filan. Bir həftədən sonra əri də qaçı başqa yerdə qalır, bunu tapmasınlar. Bir həftədən sonra evinə qayıdır, görür ki yoxdur. Bilir harda gizlənir, harda yaşayır. Başqa. Gedir qapını deyil, görür bu. Deyir ki, evə nəyə gəlmişsən? Deyir ki, mən şəhət etməzəm deyir, yox, nə şəhət etmişəm sən? Dedim ki, yıxılmışam. Hər şey diməzlər. Qayıdır, qayıdırlar evinə. Həkim qadında hikmətə baxın, yəni. Üstünə biraz vaxt keçir, ki, deyir ki, sənə keçəndə vurmuşdum, onun əvəzini ödəmək istəyirəm. Deyinə ödəmək istəyir əvəzini. Deyir, səni Həccə aparacağam. Qadın sevinir. Həccəlilər gəlirlər. Üzərindən bir il keçir, ikinci il qayıdır. Qadın yaxınlaşır deyir ki, bəlkə sol qolumda qırasan. Həccə getmək istir. Einəsə mən də getmirəm aşağı. <laughs> Sol qolumu bəlkə də qırasan deyir. Yəni al, öyrəşib həccə. Yəni burada nədir misal? Yəni hər xırdalığa görə yəni ailə həyatında boşanmazlar, problemlər, yəni ə, biri də olur. Bu gün oxudum, çox maraqlıdır. Yəni bu hekayə kimi daha yox. Daha qadınlar bunu eləməsindən biri olur, çox zəalim olur. Yəni heç nə hər gün qadının, həyat yoldaşının döyür. Yeyməyini vaxtı vaxtında, evladlarına baxır, paltarını yuyur, yəni 100% də yəni. Sadəcə nədir? Zalımdır da. Gəlir döyür. Qadında ki atası olmur, qardaşı olmur, kimə şikayət eləsin? Yetim birisidir. Gedir məsləhətəşir. Yəni Məcid imamların birisindən deyir ki, "Ba belə belədir. Deyir ki, heç kimsən yoxdur, heç kimsən yoxdur." Desən də vur onu. Timan necə vurum? <laughs> Get idman elə. Məşq elə. Qadın eləmə təmbür, yəni bu Heç ayədə olmuşadı. Siz də gedib bunu eləməyin. Onun üçün demirik. Qadın gedir, yaxşı məşq edir, Yaşı. öyrənir. Əri yenə gəl vurmaq istəndə qadın vura bilmir, qaytarır. Əri dəşdə gəl. Kuxnadan oxluq, qazan qapağı, kömçə hücum edir, bacara bilmir. Hamısını geri qaytarır. Deyir ki, səbrlə, səbrlə ey halalın qızı. <laughs> Lə iləh illədinə əsfarla. Görür ki, gücü çatmır. Deyir ki, yox. Bu gündə bu evdən qan töküləcək. Ya sənin qanın, ya mənim qanım. Deyir ki, auzu billah, əstəğfurullah. Auzu billahi minə şeytanir rəcim. Şeytanın şərrindən Allaha sığınar. Nə tə şeytan yadına düşdü. <laughs> Gəl həyat yol aşnı alından öpür. Deyir ki, bir şərtlə. Dinədi, bundan sonra əhd bağla ki, bundan sonra bir-birimizə qarşı hörmətlə yanaşaq. Bununla problemləri bitir. Yəni bu olmuşalsa, yəni bunu hər kəs eləmir. Sadəcə bəziləri heç bir dildən də başa düşmürlər. Yəni Maraqlı bir hadisə idi. İstədim dinləyicilərimizlə bölüşüm. Boşa düşməyənlərə yaxşı variantdır. Boşa düşməyənlərə. Yəni belə məsələlərdə İslam dininin e, gözəllikləri var. Yəni zülm eləmək olmaz, həddini aşmaq olmaz. Yəni dinimiz gözəldir, amma hər bir şeyin adı öz haqqı var. Yəni zülm eləmək olmaz heç kimsəyə. Çünki zülm edərsən, o zülmün əlbəttə ki qarşılığını sən alacaqsan. Yəni düşünün. Bu yaxınlarda birisini eşitdim, həqiqətən də Çox təəssüflü, soruşurlar alimlərdən birisindən. Onda tam tərs olur. Həyat yoldaş çox zülm eliyimiş. Qadın da var zülm eliyir, zülm eliyimiş. Çox əri peşman olub, həqiqətən. Deyik ki, mən neyimi? Də nə olub? Deyik ki, bəddu elədim, bəddo onu tutdu, ağır xəstələndi. Mən neyimi? Andı Bakırdakı Allah adə ilə mən sənə nə deyə bilərəm? Tələsməyərdin. Qadın zülm elir, o da bəddu eləyir və bəddo onu tutub. Və o da bilər. Məsələn, əri səbəpsiz yerə qadına zülm eləyər. O da gecənin virusunda qalxara, insandır, qalbi yanır. Dua edər, o dua ilə mehv olarsan, sonra yenə öz üzüləcək əlbəttə ki. Yəni ona görə bu məsələlərdə səbirli olmaq lazımdır. Yəni heç kimsə insana eləsən, görə zulm eləməsin. Baxın, gözəl bir fayda deyir ki, insanların istəkləri çox, amma ən böyük istəyi nədir? Bir insanın Allah dərgahına gözəl müslüman olaraq köçməsi, ona bağlı olaraq köçməsi. Baxın Yusuf əleyhissalam, Allah Taala ona mal mülk verib və ona ilim verib. Nə deyir bununla bərabər ən böyük təmənəsi: "Təvaffəni müslimən və alhiqni bi-salihin." Məni müsəlman olaraq, yəni sənə bağlı olaraq dərgahına köçür və məni neynə salihlərə qovuşdur. Bu boyda mal mülk peyğəmbər, amma təmənni nədir? Allah dərgahına pax getmək. Həmçinin deyir ki, baxın Ramazanın hər gecəsində Allah təala qullarını, seçilmiş qullar, əlbəttə ki, nəyin yer cehannam atəşindən azad edir. Yəni heç vaxt bir daha cehannam görməz. O zaman dua eləyə hər zaman ki, Allahım bizi, ailəmizi, yaxınlarımızı, sevdiklərimizi, evladlarımızı cehannam atəşindən xilas elə, bir daha nədir? Cehannam atəşi heç vaxt görməyə Yəni dünyasını dəyişənlər görməsin və bizlər də görməyək nə demək idi? Yəni sorumsuz sansız cənnətə girən Allahın qullarına olaq. Baxın, zülümdən danışmışkən olmuş bir hadisəni qeyd edeyim. Yəni heç insan bu həyatda çalışmalıdır ki, heç kimsəyə nədir zülm etməsin. Çünki zülm mütləq insandan çıxır. Həm bu dünyada, həm də axirətdə. Düşünün bir gün olmuş hadisədir bu, e, müslümanlar içərisində baş verib. Bir nəfər e, kasıb olur, Evindən çıxır, iş axtalınca gedir. Gedir ki bir BMW şirkətində bir işçi, yəni adə bir iş tapsın. Ora gedir, yoldan keçəndə yolda düz yolun qırağında olur BMW şirkəti və maşın sürətlə keçir və bu insanı vurur. Yəni diqqətsizlik olur əlbəttə ki. Tez xəbər elərlər bu işə baxan ə, dövlət qurumu yaxınlaşla görürlər ki, həqiqətən də dünyasını dəyişib və həmin insan da qaçıb üsdü on tapdılar, tapdılar. Deyirlər ki, bax belə-belə olub, sərf olub, sən indi buna, bunu ailəsinə qan pulu verməlisən. Yəni o ölkənin qanunlarına görə qan pulu verməlisən. Xəstəxanaya apardıq, artıq morqa qoyuldu. Çünki mümkün deyil ki, nədir, sağalsın. Deyir ki, bu işə baxan deyincə sənədlərini götürdüm. E, ailəsinə zəng elədim. Üzərindən 2 həftə keçib heç kimsə maraqlanmır bu adamdan, heç kimsə də gəlmir. Ailəsinin tapdım nömrəsini, zəng elədim. Gördüm bir qadın götürdü. Dedim, falan kəs evdədi, bəli falan kəs. Hardadadı falan kəs? Dedi ki, 2 hə həftədir yoxdu. Mən və iki evladım qalmışıq. Ordan soruşuruq, burdan soruşuruq deyə demək istədim ki, dünyasın dəyişib, o qadının o səsi məndir deyib çox üzlüdü. Heç nə demədim. 2 gün sonra gördüm ki, artıq çıxış yolu yoxdur. Zəng elədim, həmin qadın qaldırdı. Dədim ki, səbirli olun. Adınız dünyasını dəyişə bilə bilər belə belə hadisə baş verir. Deyir elə ağladı ki, sanki ürəyim parçalandı deyir. Səbirli olun. Allahın qədəridir. Dedim, kimsə gəlib nə zaman cənazəsini götürəcək? Dedi ki, heç kimsəm yoxdur, məlim. Bir əhmisi var, o da bizdən bir 1000 kilometr uzaqda yaşayır. Əlaqələr yoxdur. Dedim, yaxşı, xeyir inşallah. Mən bunu həll edərəm. Özümüz həll etdik, cənazənin yuyulması, dəfnü, hər şeyini şeyi, nə təşkil elədik. Sonra həmin insana deyir ki, deyir Sən səfsendə olub haqqını ver, şahid gətirdi yalandan ki, xeyr. Mənim haqqımzadım yoxdur. Nəsə bu məsələ nəyidir, belə deyə bağlandı. Amma mən bilirəm ki, dəir danışığında nədir, yalan danışıb. Düşünür, Allahın işinə baxın deyir. Düz 1 il sonra zəng gəldi ki, həmen yolda, sürətli yolda bir nəfər maşını vurub. Gəldi çatdı, tanınmaz halda maşın əzilib, tanınmaz halda. Sənədlərinə baxanda, əlimə keçdi şəxsiyyət vəsqəsı, baxdım, gördüm ki, bir ləvəl o həmən insanı vuran şəxs gəncdir. Özün indi nə edir? Maşını vurub eyni yerdə. Və gördüm ki, cibində də bir dənə sənəd var, çək var. Nə edir? Maşın almağa gedir. Və bunu vuran insan da əlbəttə ki, dedi ki, mən qan pulu hər şeyə ödəyirəm. Müəyyən məbləğ Sonra həmin məbləği də qərar verdi deyir, birinci ailəyə verəyidir. Hansı ki, onun haqqı idi deyir, verməmişdi. Baxın deyir, zülm heç zaman nədir? Yerdə nədir? Qalmır. Yəni uca Allahın ədalətindən heç kimsə qaça bilməz. İnnalllaha yumhilu və la yumil. Allah təala mühlet verir, amma nə edir? Heç zaman unutmaz. Mucəribimiz. Baxın, gözəl bir dua dinləyəcəyimiz dua soruşurlar. El-Qur'an yəni, Kərimdəki əlbəttə ki, duaların hamısı gözəldir. Deyir ki, e, yəni bu e, İslam e, İslam müəllimlərindən birisi deyir ki, həyatımda tanıdığım bir insan var idi, ən kasıb insan. Həmişə falan şəhərə gedəndə din barədə çıxışlarım olanda dərsmə gəlir, məni qarşılayır. Deyir ki, bizdə qalacaqsan, oteldə qalmayırsan. Çox fağırdır deyir. Bilirəm ki, hətta axşam yeməyi belə bəlkə borcla alırdı. Amma çox xeyir sevən insandır deyir. Yol gedəri maşını saxlayar, bir kasıb görər, cibində nə var, 5-dən 10-dan verər. Deyir, nə, nə nəyin isə kasıb deyilsə yoxdur. Yəni özü kasıb ola ola yolda gedən adamı götürər ki, gedə evinə qədər çatdıraq, tələsmirsən, yolda qalıb bəlkə. Yəni həyatında belədir, xeyir sevəndir, Allahın razını qazan insan görməmişəm deyir. Kasıb olmağına deyir baxmır. Hər zaman deyir ki, Allah bizi görür, Rəbbim bizi görür, Rəbbim bizi görür. Yəni həyatını deyir Allah razının qazanmağa sərf eləyib. Ən cüzi imkanları ilə. Bir gün mənə deyir ki, "Ey falanca, səndə uzun illə dostluq edirəm. Elə bir dua öyrət ki, səcdədə duanı eləyim." Dədim ki, ən gözəl dua nədir? Quran-Kərimdə Rəbbimizin buyurduğu. Ondan gözəl ola bilməz. Dedi, nə dedin? Zəriyə surəsi 56-cı aya. O da bilir ki, "Və mən xaləqtul cinna vəl insa illə liya'budun." Mən bütün cinləri və insanları mənə ibadət etmək üçün yaratmışam. "Mə uridu minhumir rizqin və mə uridu en yut'amun. İnəllahu huvar razzaq zulquvvatil metin." Yəni ayə də nə deyir? Mən onlardan ruzu istəmirəm, mən onlardan məni yedizdirməsini də istəmirəm. Yəni qullar zəifdir. "İnəllaha Allah huvar razzaq ruzu verəndir zulquvvatil metin." qüvvə sahibi mətin olan. Allahın burada həm adı həm sifətində. Dedim ki, hər zaman de nə: Ya Razzaq, ey ruzu verən. Ya zal quvvətil metin. Ya zal quvvətil metin. Yəni ya zal quvvətil metin, qüvvətli olan, mətin olan. Allah təala nə deyir? Er-Razzaq vəsf edir özünü. Ya Razzaq, ruzunu bol-bol verən, el-quvvətil metin, zul-quvvətil metin. Yəni güc, mətanət sahibi, büt sahib, qüdrət sahibi. Güc sahibi Denəki Arazaq, ya yazal qüvvə, yazal qüvvət elmet. Yəni ey, güc qüdrət sahibi. Denə səcdəmdə. Deyil, Deyil? <laughs> İnanmazsınız möcüzələrə bəzən insanlar inana bilməzlər. Faqir bir insan amma insanın qüdrə, insan görə Allahın gücünə, qüdrətinə inansın. Şəkk şey gətirməsin. İki həftədən bir səs zəng gəlir. Və hey, filan kəs. Nədir? Zəngin olmuşam. <laughs> Nə qədər pulum var? Deyir ki, 1 milyonum var indi mə. Hesabımda bir bir qəhvə yox idi deyib. Deyim necə olub? Deyir gülür sevinclə telefonda. Deyir yadıma gəlmir Məhdud demiş nədir? Onu deyir. Gecə gündüz. Hər səhəmdə yarazaq, ruz veren, ya zal quwwatul metin, ey güc, metin güclü olan, metin olan. Deyir ki bir gün mənə zəng gələdi. Flan bir nəfər. Yəni bu işləri bilən dedi ki, yəni onların dəşi düşüb məhkəməyə, falan yerə torpaq var ailə arasında. Böy ərazidir. Onu ailəni tap. Onlar razısan, bunu satsınlar. Hər kəs öz mirasını bölüşdürsün. Sənə də orada 1%, 2% bizimdir. 1% sənin, 1 də mənim. Bu böyük ərazidir. Dədim, oldu. Telefonda zəng gəlirəm, telefonu götürmür. Namazda sərcəyi ərazə qızıl qüvvətimet. Ya Razzaq, sənə nə? Ya Razzaq, ya zal qüvvətimet. Ya zal? Ya zal qüvvətimet. Yəni güc Yəni özümüzdə bir də deyə bilərik ya Rəzzak deyə bilərik, ey güc, mətin olan Allah. Ey güc sahibi, qüdrət sahibi. Yəni ayədə belə gəlir. İnnalllahu var-Razzak zul-quvvatil-metin. Allah ruzi verəndir. Quvvatil-metin güclü, mətindir. Yəni sən amma dua edirən deyirsən ki, ya Yə, Rəzzak, ya zul-quvvatil-metin, ey güc, qüdrət sahibi. Yəni necə öz dilimizdə deyə bilərsən. Deyirik ki, namaz qılıram, səcdə edirəm. Axır tapdım onu. Dedim ki, bu ev torpağı niye satmırsınız? Dedi ki, vallahi sataq bu problem də həll olunsun. Amma bizim bir qardaşımız var xaricdə. Onra salmaq olmur. Dedim, Veron ver onun nömrəsini. İndi zəng edirəm nömrəsinə, nömrəni götürmür. Səcdə, dua, səcdə dua. Yazdım ki, Allah üçün götür də. Telefonu bir qaldır. Bü gün yığdı mə, kimsəsə məni narahat etdi. Mən falan kəsəm, falan-falan torpağa görə zəngələşə. Dedi satıram. Razıyam. O zaman get notarisə vəkalətname göndər. Göndərdi korpaq satıldı və bir də görüm hesabıma oturub 1 milyon nə qədərsə. Deyir baxdı, bununsa bunun deyir möcüzəsidir budur deyir. Balaca bir əməl, yəni Allah təala üçün çətin bir şey yoxdur. Ya Razzaq, ey rozu verən, zul quvvetul metin, ey güclü, mətin. Yəni öz dilimizdə Ya Razzaq, Ya zal quvvetul metin. Yəni ya zal quvvetul metin Ya zal-cəlal və ikramdak kimi. Biz nə deyirik? Ya zal-cəlal və ikram. Ey əzəmətli, kəramət, yəni əzəmət sahibidən. Ya razzaq, ya zal-qüvvətül-metin. Ey güclü olan, mötən olan. Səcdəmdən dey düşürmədin deyir. Baxın, yəni Ramazan ayıdır, fürsətdir. Dualar artırmaq lazımdır. Bəlkə bu Ramazanda uca Allahdırə bizim bütün istəyələrimizi verdi. Özkür Rəhmet Rəbbik Abdəhuzəkiriyə. Altıb Quran kəmdə. Zəkiriyə qulumuza verən Allah rəhmatinə düşün. Qulumuz rəhmatini endirdi. Allah təala peyğəmbərlərə necə nə möcüzələr bir dualar verir. Yəni bizlər də Allahın gücünə, qüdrətinə inanaraq yəqinliklə Bu Ramazana dualarımızı artırmalıyıq. İnşallah. Eee davam edəcəyi sevgili dostlar, ilahiyatçımız Yaşar Qurbanov və yenə həmişə kimi yeni bir şey öyrəndik. Allah razı olsun ondan. Allah ilminə bərəkət versin. Eee nə edirik? Deməli Ramazan saatımız bitti Radiomaniya'da iftar saatımız başlayacaq inşallah. İftar saatımızı da səbirsizliklə gözləyirik ki, ilahiyatçımız Yaşar Qurbanov bu dəfə hansı söhbətləri edəcək. Radio Mania-da iftar saatı başlayır. Simdi dinləyicilərimiz və səbirsizliklə gözləyirik ki, loyi hakimimiz Yaşar Qurbanov bizə nələrdən danışacaq? Yaşar məlim. Rəbbimizə şükürlər olsun. Çox şükür. Həqiqətən də bu gözəllikləri yaşayırıq bu gözəl vətənimizdə. Rəbbimizə həm də olsun bu belə gözəl vətənimizə görə, əminamalğımıza görə. Çox şükür. Belə gözəl vətənlə yaşamaq həqiqətən də çox insanlara görsən ki, e, nəsib olmur. Allah bu gözəl vətənimizi qorusun. Uca Allah ölkə rəhbərlərimizi qorusun. Uca Allah ordumuzu qorusun, onlara güc-qüvvət versin. Uca Allah bu gözəl xalqımızı qorusun. Amin. Neçə-neçə belə gözəl Ramazanlar keçirməyi nəsib eləsin bizlərə. Amin. Bir məsələyə toxunmaq istəyirəm. Bu çox e, mühüm bir məsələdir, inşallah. Yəni hər bir insanın e, bu haqqında çox-çox fikirləşdiyi bir məsələdir. Həqiqətən də bəzilərinin artıq bu e, fikir şeytan elə bir qapa açır ona və dinimiz buna nə buyurur? Biz əsas bunu bilməliyik. Baxın, e, gələcək qorxusu. Yəni gələcək qorxusu, gələcəyim nə olacaq? Xəstələnəcəm? Öləcəm? Panika atağın ən çox lardı var. Ev bağdım necə olacaq? Bu gələcək qorxusu ilə yaşamaq bu cahiliyə əlamətidir. Allah təbuyur Qurani-Kərimdə baxın, bunu açıqlayır Allah Qurani-Kərimdə. Əl-İmran surəsi 154-cü ayədə. Təəfə qad əhəmmətəm anfusuhum yəzmunu billahi ghayral haqqi zannul cahiliyya. Yequlun hal lana min al-amri min şey? Qul innal amra kulluhu lillah. Bir kisminsə Allah qarşı haqsız yerə cahiliyyə düşüncələrinə qapı olaraq baxın, qapı olaraq öz canlarının dərdinə düşüb deyirdilər. Bu işdə işte, bizim üçün bir xeyir varmı? deyə şübhəsiz bütün qərarlar Allah'a məxsusdur. Həqiqətən də, yəni gələcək sabah nə olacaq və ya qorxu ilə xəstələnəcəm, sabahın pis olacaq, ruzum əlimdən çıxacaq, bununla insan beynini, zehni məşğul etməsi gələcək qorxusu ilə hansı ki, bu daima insanlara şər olacaq fikri gətirir. Bundan sonra həyatın pis olacaq. Həyatım dəyişməyəcək, qorxu, əndişə, mənasız xəyallara qapılmaq, gələcək qorxusuna düşüb depressiyaya düşmək, hüzün, kədər bu Allah haqqında pis zənn etməkdir. Allah haqqında pis düşünməkdir, Allah təaladan uzaq qalmaqdır və cəhiliyyə dövrünə qayıtmaq deməkdir. Mömin gələcəyə ümidli olmalıdır. Yəni kimin haqlı gələcəyə ümidlüdüsə, Allaha güvənirsə, Allahın gücünə, qüdrətinə güvəni çoxdursa, Allahın qəza və qədərinə iman gətiribsə, nə xoş halında. Yox, tam əksidirsə, deməli bu gələcək güvənsizliyi insanın imanını zəiflədir, Allaha olan yəqinliyini zəiflədir, hətta Allahın qüdrətinə olan inamını zəiflədir. Bu doğru deyil. Gələcək Allah nə əlində? Biz Allah'a iman gətirmişik. Yəni gələcək haqqında gözəl düşün. Yaxşı olacaq, amma qorxu olmasın. Mən bəzənləri mən xəstələnəcəm, mən öləcəm. Yazırlar sual dinləyəcəyimiz. Mən qorxuram, qorxum var. Nə olacaq? Öləcəm. Sən qorxundan deyil, ölüm. Və ya mən xəstələnəcəm. İndi xəstəsən yox. <laughs> Bu şeytanın ən böyük nə idi? Silahıdı. Baxın nə deyir. İbn Məsuddan gələn riwayatda peyğəmbərimizdən. İnnalillahi əzə vəcəl Uca Allah Taala adilli ilə yəc'al rəuhə və rıza bil yaqin. Yəni insana sevinci, razılığı nədə verir yəqinlikdə. Yəni yəqinilə inanırsan ki, gələcəyim gözəl olacaq. Mən Rəbbimə güvənmişəm. Ona inanıram. Ruzumda, ailəmdə vəc'aləl həmma vəl hazana fi saqat. Amma kim Yəqinliyi deyil də yəginsiz yanaşırsa və ya qəzəblidirsə Allahın qəza və qədərinə imanı zəifdirsə o, kəm kədərdən ayrıla bilməyəcək. Ar-ruh vəl-fərah, yəni sevinç nədir? Razılıqda və yəqinlikdə. Mən Rəbbimə razıyam və yəqinliklə inanıram onun gücünə, qudretinə. Allaha qarşı gözəl zəndeyim. Onun vədinə iman gətirmişəm. Bax bu insan sevinç içərisindədir. Amma digər qrup so izannə billah Allaha qarşı pis zəndə. Yəni qəlbində hər zaman kədər. Gələcəyim pis olacaq, sabah öləcəm, xəstələnəcəm. Axı gələcəyə hələ gəlməyib. Bu nədir? İnsan bilməlidir ki, mömin nə deyir? Gələcəy Allahın əlində. Gələcəyi Allah nəyi sir olacaq? Amma buna inanmayaraq qorxu içərisində yaşamaq o şeytanın hiləsidir ki, bir insanın həyatını puçələsin. Elə insan nə günündən faydalanır, nə də sabahına qarşı ümidlüdür. Baxın deyir ki, innal-şeytan li ibn adama lamma. Möhtəşəm bir hədis. İnsan evladının şeytana yaxınlaşdığı zaman var. Walil mələikəti və lil mələk li ibn adama lamma. Həmçinin mələyin də Allah yartdı mələyin də insana yaxın olduğu bir zaman vardır. Bəzən bu yaxın olur, bəzən bu yaxın olur. Ləmmətü şeytan şeytanın yaxınlığı nədir? İnsana yaxındırsa, yəni pıçıldaqları ilə, vəsvəsəsi ilə. İ'azun bişerr, təkdibun bilhaq. Pessimizm. Nədir? Şər. Sabahın şər olacağam. Xəstələnəcəyisə. Ümid yox. Gözəlliyə ümid yox, ancaq şər. Yox, işimi itirəcəm. Yox, ruzum əlimdən gedəcək. Yox, evladlarım belə olacaq. Yox, yox. Ancaq şər. O təqdi bu bilahaq və haqqı inkar. Nədir haqqı inkar? Yəni Allahın qəzəbi və qədəri ilə iman yox. Bəzən insana şeytan yaxın olur. Və ləmmətül mələk nədir? Mələkə yaxın olması nədir? O qədər yaxın ki, in azum bil i̇nsana xeyr. İnsana hancaq nədir? Xeyir ümid içərisində olar və təsdiq bil haqq haqqı təsdiq baxın şeytan bəzi hallarda insana yaxın olur ona nəyi vəd edir şər qorxu gələcək endişəsi möminə belə olmaz fəvər olacaqsan işini itirəcəksən xəstələnəcəksən öləcəksən hansı ki heç birisi yoxdur bu insanda gələcək də Allahın əlində sən hardan bilirsən olacaq daha yaxşı olacaqsan sən Aman ey ne şeytan, yaxınlaşanda bax bunu. Yəni gələcəyin parlak deyil. Baxın, gələcəyin ancaq kədər və həmişə deyil, haqqı inkar edir. Belə. On. Nə də haqqı inkar? Yəni Allahın qəza və qədərini inkar edir. Hansı ki, hər bir şey Allahın əlindədir. Və bəzən də o qədər Allah'a qarşı pis düşüncəsi artır ki, hətta kafirlərdən belə ola bilər insan. Lemmetul melek, mələn yaxın olması, haqqı təsdiq və xeyir ümidli olmaq. Yəni ümidli, təfəül. Yaxşı olacaq. Allah qaç gözəlsən də, mənim Rəbbim hər şey qadirdir, sıxıntıdan mən xilas edəcək. Xəstəlik, xəstəlik yayılır, mən xəstələnməyəcəm. Mən ona güvənmişəm. Nə isən xəstələnməlisən ki? lob xəstəliyi yayıldı. Mütləq deməlisən xəstələnməlisən? Yox. Və ya deyək, deyək ki, xəstəliyi yayıldı zamanında mütləq o deməyə də ki, sən də xəstələnməlisən. Yox. Allah təqdir etmirsə xəstələnməyəcəksən. Həmçinin bəzində olur ölüm qorxusu ilə çıxmır evdən bayıra. Niyə? Öləcəm. Ölüm Allahın əlindədir. Yəni baxın, şeytan o qədər yaxın olanda nə olur? Panikata, depressiya, kəmküssə onu görürdü ki, Kimdə melayə yakınlığı varsa, ümidlüdürsə, deməli Allah həmdətsin. <laughs> Yox, digər kismədə desə, şeytandan Allah'a sığınsın. Altı bu şeytan ya'idüku'l faqr. <laughs> şeytan sizə fağırlıq vəd edir. Ve amurukun bil fəhşə. Pis işləri sizlərə göstərir. Vallahi ya'idükun mağfirə. Allah isə bağışlanma vəd edir və fəzilət vəd edir baxın şeytan insan yaxın olsa və davamlı belə olsa insan özünü islah etməsə ancaq onda nə olacaq? qorxu, qənn, kədər, fəhrlə qorxusu, xəstəlik qorxusu, ölümün qorxusu və sonda gəlir panika atak, depressiya, məyus. şeytan nə edir? səbaha qarşı insanı məyus edir. hələ sabah gəlməyib onsuz da. və Allahın rəhmətinə ümidənizdir. Məsəl üçün tacir qazanır Durumu yaxşı, ailəsi yaxşı, amma daima qorxu var. Sabah müflis olacağam. Neyəsə müflis olmaq onun sanki. Yəni boş yerə qorxu. Yata bilmir. Qazancı boğazından zəhqum kimi keçir. Axır he sabah gəlməyib. Nəfəs ala bilmir bəzən. Boğulur. Sabah hələ gəlməyib. Bugünkü yaxşısan. Bu nədir? Allah qarşı pisəndə olma. Və ən çox da qorxu kimdə olur və sonra insanı nə edir? Harama sövq edir. Və sonra bu nə gətirir insanlara? Gələcəyin təminatı. Gələcəyimi təmin edirəm. Evladlarım gələcəyimi təmin edirəm. Harama gedir, zülm eləyir, subhanallah. Nə gələcəyini təmin elədi, nə də evladlarım təmin elədi. Və sonra nə edir? Müsibətlər, bəlalər başlayır. Birisi görsə namaz tərk edir. Niyə görə? İşləyirəm, vaxtım yoxdur. Gələcəyimin təminatını, gələcəyim təminat təminat altına almalıyəm. Evladlarımın təminatı. Bəzi zəkatını vermir. Niyə vermirsə? Hələ mən evladlarımın təminatını düşünürəm. Bəzi həccə getmir imkan. Niyə getmirsə? Yo, hələ gələcəyim təminatına danışıram, falan-falan işlərim çox. Bəzi sədaqə verirmi? Niyə? Gələcəyim hələ təminat altına almamışam. <laughs> Nədir? Gələcək təminatı adı altında şeytan elini bütün xeyirlərdən uzaqlaşdırır və sonra hər ikisindən də məhrum olur. Bu şeytanın nədir? Ən böyük silahıdır. Və xüsusilə gələcək qorxusu ağla hikmətə sığmaz. Ağıl hikmət sahibi belə şeyə qapanmaz. Mömin gələcəyinə görə güvəni var Rəbbinə. Onu rəbbə hər şeyə qadirdir. Onu gördüyü vağizlər tərk etməz, haramlar etməz. Mömin bilir ki, hər bir şey Allahın əlində. Ona təvəkkül edib aciz deyil, səbəblərə sarılır, çalışır və qəlbini nəyinir, Allah'a bağlayır. Yəni gələcək təminatı Allahın məşiyyəti, istəyi altındadır. Allahın müvəffəqiyyəti altındadır. Nədir altı Quran-Kərimdə Cəf surəsində wala taqulanna lişey inni fa'ilu zalika gada illa en yesha Allah. Deminki də de, mən sallah bir işi görəcəm, edəcəm. Ancaq deyin ki inşallah, Allahın isteyinə. Yəni gözəl zəndə olmaq Allah qarşısında. Ümidli olma. Baxın bu gəl gələcək qorxusu, depressiya və bütün qapıları açan nədir bəladır. Və çoxlarında da soruşanda bu elə bir xəstəliyin nə idi? başlanğıcı. Yəni insan bu yolla şeytandən uzaqlaşdırır. Mömin belə olmaz. Mömin Allah'a güvənib, onun gücünə, qüdrətinə güvənib. O hər şeyə qadirdir. Dualar edirsənsən, Rəbbinə sığınırsan, gecə namazına qalxırsan, şeytana təslim olma. Gözəl bir hadisəni də dedim inşallah, bu məqamda valideynlərin xidmətində duranlara aiddir bu. Və əsasən də ki atalara yaxşılıq o da ən böyük əməllərdən birisidir. Bu olmuş hadisədir. Deyir ki, bir nəfər atam xəstə idi. Birisu bu xəstəliyi var, adı da yadımdadır deyil, qəribə adı var. O insan hər şeyi unudur. Hə? Alzemir Al xəstədir, unudur. Yəni düşündüyü ki, atam bu xəstəliyə tutuldu. Öz də tam 7 il bu xəstəlikdə oldu. Atam mənimlə bərabər qaldı, evimdə qalırdı. Onun yatdığı otaqda yatırdım, eyni otaqda. Nəyə görə yaxın olsun mənə. Deyir ki, dedi ki, deyir, otaqda mən xəstəliyə görə isti ölkədə, yəni kondisioner istəmirəm. Deyir ki, o istidə, yayın istisində atamla bərabər həricəsində yatırdım. Dözməliyəm atam belə istiyi xəstəliyinə görə. Bəzən də əlini uzadardı, unudu. Evladlarımın yanında deyir, məni vururdu, deyir. Allah and olsun ki, Onun məni vurmasından deyir, elə həz ləzzət alırdım ki, deyir, o atamın əlləri mənə dəyər. Çünki gün gələcəyi bilirdim, o əllər artıq nədir, mənə toxuna bilməyəcək. Və atamın bir şey yadında qalmışdı, deyir, namaz. Başqa heç nə danışmırdı. Unutmuşdu. Namaz vaxtı deyir, namaz vaxtında bəzən 5 namaz, 8 namaz eləyirdi. Deyirdi deyir ki, diməni deyir, məscidə apar. Deyir ki, miniyə mindirmək istəyirəm deyir, yox. Mənə mən dəvəmlə gedəcəm. Dəvə yəni oğlunu qəsd eləyir. Onun belində gedəcək. Deyir, belimə mindirəm. Qonşular baxırlar, qoy baxsınlar. Rəbbim ki məni görür ki, mən onun razını qazanmaq üçün eləyirəm deyir. Dəvə kiminə əyilirəm önümdə, belimə minir, tuturam onu, namaz aparıram. Bəzən olur ki, gün ərzində 8 dəfə aparıram. Unutqandır. Son da məscidin imamı dedim ki, xahiş edirəm açarı mənə ver. Atam bəzi vaxtlara gəlir məscid bağlı olur. Məscidi açan da mənə verdilər deyir. Qonşular baxırlar, bəzən də gülümseyən olur, amma heç zaman onlara deyə baxmadın deyir. Çünki mən əlində rəhməti olan uca Allahın razını qazanmaq üçün bunu etdim. Ta deyir, 7 il belə davam etdi, sonra nə inədi? Dünyasını dəyişdi. Deyirlər ki, bu qədər səbr etdin. Ondan sonra nə oldu? Deyil ki, Allah Tala mənə açmadığı qapı qoymadı. Hansı qapıya getdim, Allah o qapını açdı. Bu gündə istədiyimi hansı qapıya getsəm, o qapılar mənə açılır və nə dua edirəmsə, Allah Tala duaları müqabil edir. Çünki nəyə görə valideynə yaxşılıqla uca Allahın rəhmətini qazanıb. Hətta deyər ki, dəvəmi gətirin. <laughs> Dəvə yani oğlu. <laughs> Belimdə daşıyırdım onu deyə. Baxın, saləllər belə olurlar. Yəni valideynlərinə qarşı. Valideyn də bəlkə unutqandır, bəzi şeylə bilmir. Amma nə ilə əməldə evlad? Əlbəttə səbirli olmalıdır. Bizim borcumuzdur valideynlərə qarşı hər zaman nədir? Yaxşı davranmaq. Baxın, gözəl bir fayda. Rabbena atina min ladunka rahmetan və heyyi' lana min amrina rüşda. Ey Rəbbimiz, dərgahından bizə rəhmət bəxş eylə və bizə çıxış yol göstər. Qısa bir dua. Bununla deyir mağara sahibləri əminamanlıqda oldular, izzətli oldular, nemət içərisində oldular və belə dualara heç zaman də gözardı baxmadı. Quran-Kərimdə gələn nədir? Müstəcəb dualardır. Bunu duanı kim etmişdi? Mağara sahibləri. Rabbena atina min ladunka rahme. Ey Rəbbimiz, bizə dərgahına rəhmət bəxş et. Hansı ki, onlar bütpərəs bir qöhmdə yaşayırdılar onlara ölüm də təhlükəsi var idi, sonra uzaqlaşdılar, mağaraya sığındılar. Mağaraya girərkən bu duanı etdilər. Rabbena atina min ladunka rahme. Ey Rəbbimiz, dər yahından bizə rəhmət bəxş et. Wa hayy lana min amrin rashida. Yəni bu sıxıntımızdan, bu dərdimizdən bizə gözəl çıxış yolu göstər. Qısa bir dua. Rəhmətinə aldı Allah təala, qorxudan sonra əminaman etdi onları, izzətləndirdi, nemət içərisində hətta 309 ildən sonra onlara diriltdi və öz gücünü qüdrətini göstərdi. Ona görənədi dua möhtəşəm bir nədir silahdır. Baxın deyir Quran Kərimdə mömin yəqinliklə dua etməlidir. və in min şey illə indənə xəzainuhu. Hər bir şey xəznəsi dərgahımızdadır. Yəni sənin bütün istəklərin, arzuların səmada onu deyir istighfarla endir. Dua ilə endir. Nə gözəl bir söz. Onu gör heç zaman nədi dua etməkdə aciz olma. İznə Rabbənu d'an xafiyya. Gizlicə Rəbbinə dua etmişdi Zəkəriyyə əleyhissalam. Uca Allahdan həyə edərək səsinə qaldırmazdı deyir. Yəni dua məqamında insan həyalı olar. Səsini çox qaldırmaz, gizlicə dua edər. Və Allah təala nə edir? Görün onun dualarını necə qəbul edir. Çünki Allah təala nədir? Hər şeyə qədərdir. Yəni Rəbbimiz bizlərə bu qədər nədir? Naimətlər verib. Bu neaimətlərə görə Rəbbimizə şükr edirikmi? Etməyəcək. Baxın, deyir ki, gözəl bir hadisə oxudum. Çox ibrətlidir. Deyir ki, "İndemə yekfikül hasir." Bəzən deyir, "Həsir də insana nədir? Kifayətdir." Kim həsir üzərində yatardı? Peyğəmbərimiz sallallahu əleyhi vəsəlləm. Bununla bərabər ondan nə istəsələr heç zaman yox deməzdi əlində varsa neyin yerdi, əl açılıq edərdi. Yəni ey dünya, həqiqətən bu qədər mi Rəsulullahın gözündə balaca idin ki? Ey dünya, bu qədər mi Rəsulun önündə dəyərin yox idi? Baxın, Əliblə Mütalibin gözəl bir sözü var. Peyğəmbərimizin tələbəsi, peyğəmbərimiz yetişdirmişdi onu. Dünya heç vaxt bağlı olmaz, dünya sevgisi onların qəlbinə girilməz, dünyaya görə Allahdan uzaqlaşmazdılar. Ya dünya, daniya, odiya, ey dünya, sən nə qədər balacasan, qısasan. Zəltukə haqir. Yəni bu dünyada nə nimətlər nədir ki və ömrün də çox qısadır deyir. Bunu kim demişdi? Hz. Əli. Və bu dərsi kimdən almışdılar? Peyğəmbərimiz sallallahu alayhi və sellemin mədrəsəsindən. Çünki onlar bilirdilər ki, bu dünya qalıcı yer deyil. Bu dünya körpüdür. Bu dünyadan gəlir Hamısı keçib gedir və bu dünyanın çoxu da onsuz da burada qalır. Heç zaman bu dünyaya görə aldanıb axirəti unudan, axirət unudanlardan olma. Baxın dünya söz nə deməydi? Aşağı deməydi, balaca deməydi, az deməydi, qısa deməydi. Ona görə dünya nədir? Heç zaman onları aldatmazdı. Baxın onlar dünyadan belə qaçardılar. Deyərdilər ki, bu dünya nəyimizə lazımdır? Allah verdiği nimetlər onunla kifayətlenərdilər. Bir gün Peyğəmbərimiz sallallahu əleyhi və səlləm həsir üzərində yatır. O həsir də ki, bilirsiniz, quru olur, qamışdan azlan, qamış. Və qalxarkən görürlər ki, həsirin izi belinə oturub. Dedilə: "Ya Rasulullah, ya Rasulullah." Yəni narahat oldular. "Dünya sənə əziyyət verdi. Dünyadan Heç bir şey götürməyəcəksəmi? Bəlkə sənin üçün gözəl, yumşaq bir döşək hazırladaq. Peyğəmbərimiz üçün dünyanın qiyməti mi var idi? O Allahla görüşünə hazırlaşırdı. Baxın, ən əzəmətli bir insan. Ya Rasulullah, sənin üçün qalın bir döşək götürək. Nə dedi? Elə bir söz dedi ki, dünyanı əli ilə geri çevirdi. Həqiqətən dünya Rəsulullahın gözündə bu idi. Məali-vəlidə dünya. Mənə nə dünyada? Yani 3 dəfə təkrirləyir. Məli vəl-dünya, məli vəl-dünya, məli vəl-dünya. Mənə nə dünyada? Mən hara? Dünya hara? Dünyaya baxın, Rəsulullahın gözü ilə baxın. Biz necə baxırıq, o necə baxır sallallahu alayhi və sallam. Yəni sanki dünya bir anda söndü. Dünya belə artıq bildi ki, dəyəri yoxdur. Dedi mən hara, dünya hara. Və sonra dedi: Mən ana fi-dünya. Biliris? Mənim də dünyanın misalı nədir? İllə karakin istazalla tahtashajara. Bir insan səfərə çıxırdı. Ağacın altında kölgələndi, sonra o kölgəni də tərk edib yoluna davam etdi. Baxın peyğəmbərimiz sallallahu alayhi ve sellemin o gözəl sözü. Heçsəmonadı ona dünya nəyidir? Təsir etməzdir. Mal mülkündə gələnləri də neylərdi? Kasiblərə paylayardı. İnsan özü üçün də əlbəttə ki, özü ailə üçün xərcləməlidir, amma dünya aşiq olub Allahdan uzaqlaşmalı deyil. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir gün baxın, sahabelər deyir ki, Peyğəmbərimizən nə istəsə heç zaman yox deməzdi. Çünki deyir, dünya deyir onun gözündə çox cüzi bir şeydi. Yox sözü qədər. Balaca <laughs> Yəni yox sözünü belə deməzdil. Sallallahu əleyhi və səlləm. Bir gün peyğəmbərimizə bir qadın gözəl bir palta, gözəl bir paltar hədiyyə edir. Yəni burda üzərinə atıb geyilər qalın. Peyğəmbərimiz ən ehtiyacı halında onu geyinir. Bir nəfər görür üzərində. Digər rəsulullah, nə gözəl paltardır. Mənə geyindirsənə. Dərhal çıxartdı onu geyindirir deyir. <laughs> Lə iləhə illə. Yəni baxın peyğəmbərimiz sallalləm. Ona görə Qureyş gəlib nə demişdi peyğəmbərimizə? Elə bilirlər ki, peyğəmbərimiz bu dini dəvət eləyir dünyaya görə. Deyir ki, bəlkə sənə mal mülk yığaq, ən zəngin ol. Baxın. Peyğəmbərimizin yəni kitabında dünya məfhumu, dünya adı, dünya gözəlliyi, dünya üçün yarışmaq belə bir şey yox idi. Dünya bütün malı ilə, mülkü ilə onun gözündə çox balaca bir şey idi. Hətta nə demişdi Peyğəmbərimiz sallalləh? Yəni bir milçəyə qədər bu dünyanın Allah qatında dəyəri yoxdur. Peyğəmbərimiz sallalləh xidmətçisi görən anəsə deyir. Peyğəmbərimiz ən çox tanıyan deyir ki, Kənanəbiy sallalləh la yadkhulul şey'a liqat. Sabahçündə heç nə saxlamazdı. Deyərdi Allah bizə yetirər. Meynəyərdi, kasıb evinə gələndə onu gəvr çevrilməzdi. Nə istədilərsə verdi. Hətta baxın, Huney döyüşündən sonra o qədər qənimətlər gəlir ki, ilk dəfə müsəlmanlar bu qədər qənimət görür. İki vadinin arası dolu qoyun, inək, dəvə, qızıl, gümüş. Peyğəmbərimizin əzinin yanına gəlir bir nəfər, deyir mənə nə verirsən? Deyir o iki dağ arasında bütün qoyunları apar. Bütün qoyunları sürə-sürə gedir kömünə ey gömmüm Məhəmməd elə deyir Nemətlər verir ki heç zaman ondan sonra faqır olmarısız də gəlin islama girin hamısını payladı ki islama girsinlər ki asublar Yəni dünya onun üçün əli ilə belə ə, üz çevirmişdi dünyadan O boyda qənimətlərdən də özü üçün deyir heç bir şey götürmədir deyir sallallah ösə Gözü yox idi dünyada Baxın nədir Abu Hurayra Peyğəmbərimiz buyurur ki لو أن لي مثل أحد ذهبا Benim Uhud dağı boyu da kızılım olsa deyir. Üç gece deyir ondan bir şeyin evimde kalmasını sevmerem deyir. Bir gün işe namazını kılandan sonra Resulullah sallallahu aleyhi ve sellem öyleşibler. Hem şey yanında otururlar, zarafat Birden derhal sıçrayıp evine girir. Evine meşgit bir perde var. Ya Resulullah ne olup? dev sonra yadıma düştü ki diye. Evimde de iki dinar kalıp. Dinar qızı, ki dinar qız. Aparm onu kasiblərə paylayın. Rəsulullah necə yazsın ki evindədir qızıl var. Sallallahu alayhi ve sellem. Yəni baxın peyğəmbərimizin düşüncəsi. Nə demişdi o? Yəni mal-mülk istifadə eləyər, amma mal-mülk sevdası qəlblərinizə girməsin. Nə deyərdi peyğəmbərimiz? Mal-mülk əlinizdə olsun. Kim əziyyət çəkir, o mal-mülk sevgisi qəlbə girir. Qəlbə girdisə, azaldı xəstələnir. Əlindən keçirsə infaq keçir. Amma nədir? Malmük insan əlində olmalıdır. Var, elhamdullah. Artdı, elhamdullah. Azaldı, elhamdullah. Yoxdu, yenə elhamdullah. Yəni də gəlbinizə sağlam indi. Baxın peyğəmbərimiz nə demişdi? Müsafir kim oldu? Peyğəmbərimə sallalləmin. Yəni ən gözəl nədir? Tövsiyələrindən birisi. İbn Ömər deyir ki, bir gün peyğəmbərimə salləm çiyinimdən yapışdı. Dedi: "Kunt fi dunya kəennəka gərib" Dünyada bilirsən necə ol? Sanki qəribsən deyir. Başqa bir ölkədən başqa bir ölkəyə gedir. Qərib insan nə edir? 3 gün, 4 gün, 5 gün qalar, çıxar, qaytar ölkəsinə. Qərib kim o? Qərib insansan, ya ölkədə və ava av, virus səbəbi və yatdaki müsafir kimi ol. Yəni bu dünyada nədir deyir müsəfir. Yəni peyğəmbərimə sallallam deyir, baxın deyir, belə olub. Hətta baxın bir gün deyir, Bəhreinəndən də çoxlu zəkat gəldi peyğəmbərimizə mədəniyyə gətirdilər. İçərisində paltarlar, yeməklər, hər bir şey var. Peyğəmbərimiz sallalləm nə demişdi? Dünya haram, men haram. Baxın nə dedi? Dedilər ki, ya Rasulullah, məhüm gəlib. Dedi, hamısını məsciddə açın. Sərl yani. Yəni xurcunların içərisindən çıxarın, açın. Yəni peyğəmbərimizin deposu yox, bir yerdə saxlasın yox. Neynədi? Sonra başladı onu hamısını yeməyədi payladı, paydadı deyir. Ən sonda deyirlər, yarsan sənin üçün nə qalıb həyat yoldaşları? De, Heç bir şey qalmadı. Hamsını payladım deyir. Sallallahu alayhi və səlləm. Bir dirhəm belə nəyi nədi? Götürmədi peyğəmbərimə sallallahu alayhi və səlləm. Yəni görün onun necə insan olduğunu sallallahu alayhi və səlləm. Əlbəttə ki, hər zaman nəyi düşünüb ümmətim. Qoy mənim ümmətimə yaxşı olsun. Həmçinin peyğəmbərimiz çox sevərdi gülümsəməyi. Bəzən olur insan üzü turs. Yox, peyğəmbərimiz gülümseyən insandır. Hətta peyğəmbərimizi görəndə ki, biraz kədəllənib, dedilər ki, yığılıb sahabələr, elə bir söz deyək ki, peyğəmbəri gəlin güldürək. Və peyğəmbərimiz nə edirdi? Gülümseyərdi. Və üzündəndə gülümsmə əksi yox olmazdı. Baxın deyək ki, Cəbir Abdullah, mərhana, peyğəmbər nə zaman görsə deyir, üzümə dey gülümsədi deyir. Mən ondan gözəl insan görmədim ki. Onun gülümsəməsi mənə bütün dünyanı unudtururdu. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Düşünün, o necə insan idi. Yəni insana önündəkinə həmçinin nəyədi qiymət verərdi. Mömin gülümsəməlidir. Yəni üzünü turşudma, insanlara qarşı gülümsə və deyir ki, gülümsəmək nədir? Sədaqədir deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Heç olmasa deyir, baxın nə deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. İnnakum lən təsə'u nasibi əmlən alikum. Əlbəttə insanlara mal-mülkünüzlə çox onlara xidmətində dura bilməsiniz. Hər kəsin bunu imkan yoxdur. Heç olmasa deyə gözəl əxlaqlı davranın və gülər yüzlü olun. Və bu gülər üzüyünə görə peyğəmbərimiz sallallahu əleyhi və səlləm nəyidirlər? Çox sevərdilər. Gülər üzlü olmaq peyğəmbərimiz nə idi? Əxlaqı və sahəbiləri də belə yetişdirərdi sallallahu əleyhi və səlləm. Baxın görün. Nadir deyir. Deyir ki, həftənin 2-ci günü. Niyə görə Sahabi 2-ci gün deyir? Həftənin 1-ci günü Yomul-Ətlinin. Deyir ki, baxın Yomul-Ətlinin deyir, Müslimanlar deyir 1-ci gün Süb namazında idi. Peyğəmbərimiz sallalləh ələmin evindən çıxa bilmirdi. Abbəkə tapşırılmış namaz qıldırmağı. Sonra Peyğəmbərimiz pərdəni açdı deyir. Ayşənamız evində qalırdı ən son günlərində. Görəndəki deyir cemaat namazındadı. Elə gözəl təbəssüm elədi deyir. Ölüm anında belə təbəssüm unutmazdı sahabelərə qarşı sallallahu əleyhi və səlləm. Nəyə görə deyir ki, 2-ci gün, əhəftənin 1-ci günü? Çünki o gün ən son peyğəmbərimiz sallallahu sələmin vəfat etdiyi gün idi. O gün ən son belə deyir, pərdəni qaldırdı və bizləri namazda görəndə deyir, gülümsədi deyir. Yəni bu dünyada da gülümsməyə ilə tərk elədi sallallahu əleyhi və səlləm. Yəni möminin əxlağı Belə olmalı. Yəni üzü tur. Bəzi insanlar olur, üzünü belə turşudur. Sanki dünya yıxılıb üzərində. Və digər insanlar da. Bu birinci günü. Həftən birinci günü belə. Yəumül-Əsəm birinci gündü belə. Dünyasını dəyişib Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Yəni dedik ki, üzü üzünü turşutma. Gülərüz ol. Bəzən olaraq insanlar deyən ki, gülərüz. Oturan kimi yaxşı olmayacaq, problem falan. İnsanlar Allahın rəhmətindən ümidləniz ür. Belə insanlarla deyə keçə zaman dostluq eləməyin. Çünki elə insanlardan Heç zaman nədi? Xeyir gəlməz. Ancaq üzü turşudmaq pis olacaq. Əksinə mömin gözəl danışmaqdır, yaxşı olacaq. Biz ümidliyik, insanlara ümid ver. Dinimiz budur. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm belə eləyərdi. Yoxsa üzü turşudmaq falan bəzən olur. Hətta görürsən ki, insandır, dəvətçidir çıxıb insanlara dindən danışır, üzü turşudur. Danışdığımdan insanlar qorxur. Yəni insan gülerzon peyğəmbərimiz hər zaman nə idi? güler üzü idi. Və nə deyərdi Allah tə Quran-ı Kərimdə: "Fələ təğurrənnəkumul hayatüd-dunya." Dünya həyatı sizi qürurlandırmasın. Qasiratın nə qədər dedi sənin gözündə deyir. Dünya belə olsa da o deyir, çoxdir, balacadır. Bax Nuh əleyhissalam da dedilər ki, niyə görə qamışdan bir evdə yaşayırsan? Dedi ki, bu müsafirin evidir. Nuh əleyhissalam minlə yaxın yaşamışdı. Yenə də dünya deyir ki, balacadır, azdır. Nuh əleyhissalam dünyanı balaca görürdü. <laughs> Peyğəmbərimiz nə dedi? Məli-vəli dünya. Mənə nə dünyadan, dünya hara, mən hara. Yəni dünya sənin gözündə nə qədər böy olsa da bil ki, çox balacadır. Çox azdır axirətdən nisbətdə, fanidir. Nə qədər gözəl olsa da, o gözəlliyinin nəyi var? Sonu var. Baxın, deyilir ki, Xəlifələrdən biri, Mənsur bir gün "Mə ət-təb-ul-hayat ləvla-l-maut" dedi. Ölüm olmasaydı dedi həyat gözəl olardı. Amma ölüm mütləq vardır. Yəni heç bir insan ölümdən nədir? xilas ola bilməz. Ona görə insan gününü gözəl keçirməli və əsas nədir? Baxın, əsas dinimizdə nədir? Bir insanın müsəlman olaraq dünyadan köçməsi. Yəni Allahın rəhməti ilə dünyadan köçməsi. Dinimizin nədir? Əsas buyruğu budur. Fela tamutun illa wa antum muslimun. Qatıbül Qur'an ikamda al-Baqara surəsi 132-ci ayədə. Ancaq müsəlman o va dünyadan köçün. İnsan soruşa bilər ki, mənim əlimdə deyil axı. Yəni insan yaxşı əməl edərsə, o yaxşı əməl davam edərsə, Allahın öz zəhrini götürdüyü bizlərə qarşı rəhmətindən ki, o yaxşı əməllə o nə edir? Öz dərgahına götürür. Ona görə də mömin ölümdən qorxmur. Çünki nəyə görə onun bu dünyədə qəyyəsi nədir? Rəhmanın razısını qazanmaq, cənnəti qazanmaq. Ölüm deyil, bax son deyil. Əksinə ölüm əbədi həyat üçün başlanğıcdır. Bu dünyadan körpüdür, gəlib keçib gedir. Bu dünya elbetde ki qısadır. Allah dərgahındakısa cənnət isə əbədidir. Ona görə mömin bu dünyadan köçərkən sevinir ki, dünya yorğunçuluğu, dünya istirabı artıq nədir? Arxada qaldı. Ona görə də ölüm mömin üçün nədir? Darlıqdan genişliyə, sıxlıqdan fərəhə, kədərdən qəm qüssədən sevinç diyarına, dünya hepsindən cənnətin genişliyinə. Əməl evindən rahatlıq evinə. Baxın deyir, budur deyir mömin üçün bu dünya. Və o gün ki deyir bir insana ölüm anında mələk çağıracaq. Ya ayyuhannəfsul mutma'inna, ey rahat nəfsə, irci'i ila rabbike radiyatan marḍiyya. İndi isə razı qalaraq Rəbbinə qayıd. Fətxulü fi ibadi. Altına deyir: Qullarımın sırasına daxil olun. Vudxulü cennəti. Cənnətimə daxil olun. Ən gözəllə insanı çağırmaq ki, gözəl sonluqla nədir? Bu dünyadan köçmək. Ona görə deyir ki, men əhəbbə liqa Allah. Kim Allahla görüşməyi sevərsə, Allahla görüşməyi sevar. Kim Allahla görüşməyi sevməzsə, Allah da onunla görüşməyi sevməz. Ayşanamı sorşu yarasolla. Biz hiç kimse ölümü sevmir, ölümü bəyənmir. Dedi ki, o elə deyil. Mömin ölüm anında Allahın razılığı ilə onu müjdəliyəndə, içisən Allahın razısına gedirsən. Bax, Allahın razısına gedirsən. Allah səndən razıdır. O insan üçün ən sevimli şey Allah dərgahına qoşulmaqdır. Allahla görüşməyi sevdiyi üçün Allah da onunla görüşməyi sevir. Bax, budur ömrün həyatı. Uca Allah sonumuzu gözəl eləsin. Amin, yaşanməlik. Uca Allah hər zaman bizləri xeyir işlərdə müvəffəq eləsin. Amin, inşallah. Keçikmiş suallara yaşar məlləm. Allah razı keçin, olsun sizdən. E, sual yazan dinləyicilərimizin baxıram. 550086 atmısınız. Bunu biz indi hal-hazırda görə bilmirik. Mümkündürsə qısaca yazın sualınızı. Allah razı olsun. Allahın rəhməti olsun üzərinizə yaşar mülləm. Deyir ki, zöhr namazının qazasını əsr namazında qılmaq olmursa, digər namazlarda qılmaq olar mı? Bəli, bəli olar, yəni. Qəzə qalıbsa, heç gün çatdıra bilmiyibsə, yəni digər namazlarda olar, heç bir e, problem yoxdur bari. Allah razı olsun yazdığın həcmiz. Çox sağ olun, yaşa mənim, çox e, maraqlı məlumatlar eşidirik sizdən. E, i̇lk dəfədir eşidirdik, hə, e, e, ruzu ilə bağlı olan zikri. Hə, Ya Razzaq, hə -hə. ey ruzu verən, bol-bol ruzu verən, səcdələrdə bu duanı çox edin. Zalqu e, ya Zal, ya Zalquwet-Matin, ey güc güvət sahibi və mətin olan Allahım. Yəni öz dilimizdə də deyə bilərik bunu. Hı -hı. Sadəcə bu Quran Kərimdə Allahın vəsfidir, ruzi mövzusunda gəlir və bunu da e, Qurandakı bu duaları Allahın adlayı ilə dua eləmək olar. Alta öz Quran Kəni buyurur ki, Allahın gözəl adları, o gözəl adlarla dua eləyin. İnsanlar da dua ediblər, Allah onlar zəngin eləyib, sıxıntıdan fərəc verib. Yəni sıxıntısı var, borcu var. E, bir şey istəyir, deyəndə Ya Razak, ey ruzi verən. Ya Vaya zal quvətil metin, ey güclü, mətin olan Allahım. Ruz istəyirəm səndən. Allah razı olsun. Yaşamam sizdən çox şey öyrənmişəm, amma məndə bir neçə gündür narahat edən bir şey var. İsa peyğəmbəri deyir, yuxumda görürəm bir qadının qucağında qan axır və qadın mənə əskik verir ki, bu qanı təmizlə. Bu nə ola bilər? Çox araşdırıram, amma heç bir cavab tapa bilmirəm. Yox, bayram. o ə, İsa peyğəmbər deyil. Olur belə sıxıntı yuxu ki, bəzən ə, insan E, İndi bəzən şeytan insanı qorxutmaq üçün e, və ya kədərləndirmək üçün belə yuxular zəd insanın beyinə girir. E, ona görə də yuxulara görə narahat olun. Hansı yuxular ki, sizi rahatsədirsə, mm -hmm. baxın qayda, inşallah sabahki mövzumuz yuxudan olacaq. Mm -hmm. Çox yazı dinləyəcəyəm. Yuxu yuxu, çünki hamısı çox yatırır, yuxumuz çox. Mm -hmm. e, pis yuxunu yozmazlar. Mm -hmm. Pis yuxu görəndə deyirlər ki, Allahım bu pis yuxunun şərrindən mm -hmm. sənə sığınıram. Bax, mm -hmm. budur qayda dinimizdə budur. Bunun Rəsulullah sallallahu alayhi ve sellem buyurur. Neynəsində dediz əşir müəllim? Deyirsən ki, Allahım bu yuxunun şerrindən sənə sığınıram. Hı -hı. E, i̇ki rükət durub namaz qılsa Hı -hı. gözəl olar Hı -hı. və bir də ki peyğəmbərimiz buyurdu ki Bu yuxudan qalxan vaxtdır. Yani, yuxudan qalxmazan kabusnə alıb yuxu qarışıp aləm deyib, onda sol tərəfə 3 dəfə, yəni tfü edirsən belə, yəni tülməy deyildi, yəni bu 3 dəfə edirsən deyirsən, Allahım bu yuxunun şərindən sənə sığınıram, qalxıb da 2 rükətdə namaz qılsa, buyur peyğəmbərimiz sallalləm heç bir şey ona zərər olmaz. Yəni yuxuya görə bunu edəndən sonra artıq başıma bəla gələcək, müsibət gələcək, falan gəlir, fikirləşməyin. Siz peyğəmbərimizin dediyini etdinizsə, vəsalləm Heç bir şey baş verməz. Amma pis yuxunu sabah danışacaq insən. Hmm. Sədəqə falan varmı Yaşar Məlik? Yox, yox, sədəqə yoxdur. Sadəcə biz yuxunu danışmayın, yazmayın. Deyin yuxunu şərnə Allah sığınıram, Peyğəmbərim dedin edin və bunu beyninizdən çıxardın artıq. Hı -hı. Peyğəmbərimiz buyurur ki, sallallahu əleyhi və səlləm heç bir şey baş verməz. Hı -hı. Daha bu yuxunun o şeyində qalmayın da təsirində bütün gün Məbrüm keyfi pozulur, keyfi yox, himeyinə biz yuxu gör. Görmür. Görmüsən, görmüsən, biz yuxu şeytandandır. Bir də ki, insan yatmamışdan əvvəl çox-çox düşündüyünü görə bilər. Sabağa da qalxmırıq onda. <laughs> i̇nşallah hə, danışar. İnşallah. Eee, çox sağ olun ki, belə veliliş edirsiniz. Ruhlarımızı şad edirsiniz. Allah sizdən razı olsun, sadəcə bunu soruşurdu dinəcimiz. Orucun qəzası varmı? Orucun qəzası var. Mən deyək ki, məsəl bir insan orucu tuta bilməyib, Hı -hı. xəstələnib. Ə demə qəzasını sağalacaq, Ramazandan sonra tutacaq, tutmadığı günə orucun tutacaq. Belə halda orucun qəzası əlbəttə ki var. Pis yuxu görərkən hansısa bir niyyət etməliyəm namaz qılarkən? Soruşur. Yox, yox. Sadəcə 2 rükat müstəb namaz qılırsan, deyirsən ki, "Allahım, bu pis yuxunun şərindən sənə sığınıram vəslan. Başqa heç nə. Bir bu kəlməni deyirsən, sol tərəfinə 3 dəfə fut fut fu belə edirsən və Allahım bu şeytanı, yuxunun, yuxunun və şeytanın şərindən sənə sığınıram." Orucun qəzası varmı, neçə gün soruşur. Orucun qəzası, haydi? yəni o 1 gün, məsəl deyək, neçə gün tutmamısansa, deyək ki, xəstələnib oruc əsnasında, onun qəzasını Ramazandan sonra tutacaqsan. Çünki bu dinləyəcəyəm çox soruşur ki, qızdırmam var, orucu açım mı? Əlbəttə ki, insan özünə əziyyət verməz. Qızdırması var, xəstəliyi var. Hı -hı. Dinimiz demir ki, özünə əziyyət verir orucdur tutmalı günəl. <coughs> qəzasını Ramazandan sonra tutacaqsan və ya hətta bir gün günə-gün tutacaqsan. Yani. Oruculu ola ola qan verməyə olarmı? Bəli, oruculu ola qan verməyə olar, o orucu pozmur. Bir qadın illərdir övladı olmursa, başqasının uşağını görəndə ağlayırsa, gizlincə bu paxıllıqdırmı? Yox, paxıllıq deyil, paxıllıq odur ki, həsəd başqa şeydir, qıbtdə başqa şeydir. Qıbtdə odur ki, yəni məndə də o evladdan olardı. Hı. Bu qıbtdə eləməyidillər bunu. Yaşamam, suallar qalır, vaxt yoxdur. Neyni? Onda sabah e, tez işarə eləyin ki, suallara biraz vaxt ayıraq inşallah. Hmm, yəni. Yaxşı. Mən də danışıram, söhbətə başımız qarışır, suallar yığılır, dinləyicilərimiz də bizdən incidirlər. Ya. Vaxta yaşamam. Suzlug getdi, damarlar islandı, Allahın iznindən savablar yazıldı. Uca Allah hər kəsin orucunu qəbul eləsin. Ey mərhəmətli, ən mərhəmətlisi, ey bənzəri tayı bərabər olmayan Rəbbimiz, əlləmin sənə açmışıq dinlər cəmləmisə bərabər bizləri rəhmətindən məhrum etmə. Biz çox acizik. Ey Rəbbimiz, günahlarımızla özümüzə, nəfsimizə zülm etmişik. Bizləri bağışla, ya Gəffar, ya Rəhim, ya Rəhman. Allahım, həmdin təkcə sənə məxsusdur, naminə səndən diləyirik. Səndən başqa ibadə halaq məbud yoxdur. Tək sən heç bir şərikin yoxdur, lütufkar və səxavətlisən. Ey səmaların və yerin yaradıcısı, Xaliqi, ey Cəlal, əzəmət və kəramət sahibi, ey əbədi və əzəli olan, səndən cənnətin istəyir və cəhənnəm atəşinə sənə sığınırıq. Ya Allah, səndən çox razıyız. Sənə hamsənalar olsun. Sənə çoxlu şükürlər olsun. Sənin çoxlu salamın xeyirdan olsun. Nur üzlü peyğəmbərimizə, onun əhl-i beytin əshabələrinə, o gözəl peyğəmbərimizin mübarək əllərindən kövsər havzunun suyundan içənlərdən elə bizləri. Ya azim. Bizləri İslam əxlaqla əxlaqlanmış, ibadətləri sevən, sözündə əməlinə doğru olan kəslərdən elə, doğru yolu tapdıqdan sonra azanlarda etmə bizləri, salih dostlarımızın sayını artır, ya məhəllik ya razak. Bizləri dünya və axirətin bütün gözərliklərini bəxş eylə. Ya Vadud, qəriblərimizi sevgiylə, nurunla doldur. Bizləri çox sevdiyi razı qaldın qullarından elə. Ey Rəbbimiz, bizləri gecə namaz qılanlardan et, şərəfimizi artır, sənin ayələrin dərk edib onu əməl edən kəsdərdən elə. Ey uca olduğuna inandığımız, rəhmətinə sığındığımız, yardımından heç ümid kəsmədiyimiz ilahımız, bizləri bağışla, bizə rəhmət elə, biz doğru yola yönəlt. Bizə can sağlığı və ruzü bəxş eylə, bizi islah elə və ucalt. Allahım, bizi ruzlərdinə qənaətləndir və onu bərəkətli elə. Hər bir itirdiyimizin əvəzinə daha da xeyrlisini nəsib elə. Ey Rəbbimiz, sənə sonsuz şükürlər olsun həm də olsun ya Səməd bizi elə zəngin et ki səndən başqasını əlçməyə ağ ey əzəmətli olan ey hər şeyə gücü yetən ey mərhəmətlərin ən mərhəmətlisi ey şəriksiz olan uca rəbbimiz Lütfən layiq gör bizi. Sənin qəzəbinə dürkər olmaqdan sənə sığınırıq. Ya Şafi, xəstələrimizə şəfa ver. Ya Fettah, subaylarımıza evli qapılarını aç. Salih övladlar bəxş eylə övladlı olmayanlara. Dualarımıza cavab ver ey Rəbbimiz. Dualarımız gecikir deyə ümüdsüzlüyə qapılanlardan olm etmə bizləri. Dualarımızı qəbul elə Ya Allah, Ya Mucib. Ey mərhəmətli, qüdrətli, sonsuz səxavət sahibi Ya Razzaq və Ya Zelqowatul Metin. Ruzumuzu bol bərəkətlə ilə, ey Rəbbimiz, dünya üzüntüsündən, axirə əzabından sənə sığınırıq. Bizi qoru, lütfə ilə bizlərə. Ey Rəbbimiz, səndən istəyirik, dualarımızı qəbul elə. Ey Rəbbimiz, ey uca Rəbbimiz, ya Malikül Mülk, sən bizim bu gözəl vətənimizi qoru. Əminamanlığımız, müstəqilliyimiz daimi olsun. Üç rəngli bayrağımız həmişə yüksəkliklərdə dalgalansın. Allahım, sən bizim dövlətçiliyimiz qoru. Allahım, sən bizim bu gözəl vətənimizi qoru. Məkir düşmənlərin hilələrindən, fitnələrindən, fəsaddarından, Allahım, düşmənlərimiz və havadarlarımız üzərində əzəmətli, möhtəşəm gücünü, qüdrətini bizlərə göstər. Ey Rəbbimiz, sən bizim əskərlərimizi qoru, zabitlərimizi qoru, onlara güc, qüvvət ver. Allahım, vətənimizi qoruyarkən şəhid olanların şahidətini qəbul elə, günahlarını bağışla, qəni-qəni rəhmət eylə, dərgahında ən uca məqama yetişdir. Allahım, sən bizə rəhbərimiz İlham Əliyevi qoru, işlərini müvəffəq elə, uzun ömürlər bəxş elə. Ey Rəbbimiz, sən bizə rəhbərimizin başını hər zaman uca elə. Ey Rəbbimiz, sən bizim bu gözəl ölkəmizi məkcir düşmərlərin hilələlərindən qoru. Ya Rəbbələlə Min səndən istəyirəm, hər şeyə qadir olan sensən, ya Qahar, ya Qahar. Vətənmizə qarşı hiylə quranlara hiylələrindən məhfə ilə, sən güclüsən ey Qahar, heç bir güc səni aciz qoya bilməz, ya Qahar. Düşmənlərinizi havadan olanları param parçayı ilə birliklerini darmadağın etmədiğünə ilə Allahım səndən həm bu dünyada həm də axirətsə salamatlıq diləyirik. Allahım ruzumuzu bol bərəkətlə ilə evə olmayanlara gözəl geniş ev nəsib et ilə, evlənməyənlərə gözəl ailə qurmağa nəsib et ilə. Övladlarımızı sənə itaat edən, səni sevən qullarından ilə, sıxıntısı olanların sıxıntısını aradan qaldır, borclu olanların borcuna ödəmə yardım et ilə. Dünyasının dəyişən validenlərimizin məkanı cənnət et ilə. Həyatda olan valideynlərimizə ömrün uzun, xeyirli, bərəkətli ilə, ya bəqi, ya cəmil sonumuzu gözəl eylə, gözəl sonluqla sənə qovuşan qullarından eylə. Ey Rəbbimiz, dinləyicilərimizlə bərabər sənə dualar etdik. Sənin gözəl adlarınla sənə dualar etdik. Ey Rəbbimiz, dualarımızın qəbul olunacağına inanara yəqinliklə səndən istəyirik. Sən dualarımızı qəbul eylə, bizləri, dinləyicilərimizlə bərabər, xalqımızla bərabər bu gözəl gecədə sevindir. امين امين امين